Hamı sənə tərəf gələndə, hamı səni sevəndə, hamı sənə hörmət eləyəndə, hamı başva pərvanə kimi fırlananda, biri də gəlib sənə, məsələn, qıraqdan görüb sənə gəlib hörmət eləməyin çox böyük qiyməti yoxdur. Onsuz da hamı sənə hörmət eləyir. Amma hamı ki səndən üz döndərir, hamı səndən üz döndərəndə kimsə gəlib sənə hörmət eləyirsə, o çox qiymətlidir. Adətən insanın da həyatında belə olur. Yaxşı günündə nə qədər yanında olan insanlar var, onların çox da xatırlamır. Amma o ki, hamı qoyub getdiyi, hamının tərk elədiyi bir gündə kimsə sənin yanında olanda, o insanı heç vaxt unutmursan. Çünki hamı gedəndə o gəlmişdi. Hədislərimizdə dostu belə dedi, deyir, dostu odur ki, hamı gedəndə o gələr. Hamı səni tərk eləyəndə o sənin yanında olar, o sənin yanında olan dostdur. O tərk eləyənlərə qoşulub gedən dost deyil ki. Dostu odur ki, insanlar səni qoyub gedəndə sənin yanındadır.